feet, trying to feel anything. İş kadını olarak görüşürük. Beş yıl sonra çıkmağımdan başka problem yoktu. Çıkma Ezra, döz de. Niye çıkmak istiyorum? Dözmür. İşlere dözmür, sen ne olmak istiyorsan? Ben ev kadını, ev kadını. Kudu kudu restoranına gitti. Buraya neçə vaxtı gəlirdi, amma yerler dolu olduğu üçün heç vaxt otura bilməmişdi. Axır ki, gəlib bura çıxa bildik. Okey, budur sipariş verdiğimiz. Bir de var da Ziyedə təbii ki. Bir de bu. Önce əla görünür, dadına baxıb deyərik sonra. Çox adam bura Azərbaycanın KFC-si deyir, amma mən çox da əlaqə görmədim. Dadları normal idi, biraz sosları şirin idi. Mən o qədər şirin sos bəyənmirəm. Nəsə, oradan da çıxıb Park Bulvara getdim. Gidirik Maroşunu almağa. Salam. Salam. Videonun ortasında salam verirlər. Belə verək de nə olacaq? Salam, izləməyə davam edin. Yox. Tərəflədiyim Maraş nanın axırı mənə biabr elədi. Tərəflədiyim deyəndə kloksuz yiyənlər olacaq da. Klokun dəxili yoxdur. Bu əridi 2 saniyə görmədim. Sonra dişimin ağrısından da ölürdüm. Olsa mən nəyi tərəfləyirəm axırda zibli çıxır. Videonun ortasında şey deyirik. Rəy yazmağı unutmayın. Rəy yazın. Bizim xoşumuza gəlir rəylər oxumaq. Yəni bizim deyəndə mənim xoşuma gəlir. Ya da ben rey yazan kimi bu kızı açır internetini falan, başlayır reyinizi okumağa. Baxıram ki, ayda görüm hansı videoya yazıyor. Çok sevinirim çünkü rey yazanda. Hoşum ben onun rey yazın sevinirim. Nalar yazın sevinirim. Bu kadar küçük bir şeye bile hoşbaxt olurum, görürsen. Loser. Neyse. Bazı şeylerle hoşbaxt olmalı öğren. Gel. Gel de. Gel de Azza. Azza. Azza'dan başka dostum yoktu. Var bu arada Nigar, o da ki baklı yoktu. Azza işten çıktı. Belki döze bilmirəm. Belki döze bilmirəm. Gözlemeyim göstermeliyim şeye. YouTube izleyicilerine. Merhaba hala da iş kadını. İş kadını. Kadın. Ve Ceyim'e de bakın. Ceyim burası işin için değil de. Yok ya kolu sadık. Mən çevirərsən də. Hə, yaxşı çevirəm. Aydı, keş Alina'da da çəkərdi video. Nətər yadımızdan çıxıb, hə? Alina'da youtuberlik yadımızdan çıxıb. Hə, çünki kitablar möhtəşəm idi. Bir də bu arada bir şey deyirik. 5K keçdi Old Money stilinə. Yox, oru. 5K keçib Old Money stilinə. Gördüyünüz kimi. O bağlı, bağlı. Buradakilere bakın. Her şey old money olmağa başladı. Eğer ki iş vloguma bakmışsa, oradan Ekber Bey ve gördüğümüz işi təxmini bilirsiniz. Ve burada da Ekber Bey ile birgə ad günü təbriklerinde necə davranacağımızın məşqin edirik. Həftə sonu Can xanım bizi səhər yeməyinə dəvət eləmişdi. Bu cür görüşlər hər dəfə olur, amma mən ilk dəfə idi ki, onlara qoşulmuşdum. Sözün açığı bu günlər həyatımın ən çətin həftələrindən biri idi. Mental olaraq özümü yaxşı hiss eləmirdim və heç nə eləmək həvəsi yox idi. Videoda əyləndiyimi və s. görə bilərsiniz, amma özümü heç yaxşı hiss eləmirdim. Yəni, deyib gülməyim və s. hamısı yalandan idi. Like edin, comment yazın, çıxın bayrı. Video axırı qədər baxın, alın. Kanalıma abone olmağı unutmayın uşaqlar. Ben adam kimi durun. Elə bilin ki normal insansız. Normal. Özünüzü normal adam sanırım. YouTube kanalına salam. Evde çekildi. Hello. İş yoldaşlarımdan görüşəndən sonra köhnə ən yaxın rəfiqəmin xınasına getdim. Niyə köhnə ən yaxın rəfiqəm? Çünki xınasından sonra məndən əlaqəni kəsdi. Amma mənim halım pis olmaqına rəğmən belə, özümü yaxşı hiss eləməməyimə rəğmən belə, mən onun xınasına getmişdim. Yəni, iyi bir elədiyim belə. Xahiş edirəm, xınavıza, toyvıza, balacaqları. Gətirməyin. Salam edin.
Xına bəlkə də maraqlı keçdi, amma mənə görə çox maraqsız idi. Çünki tək qalmışdım, yəni məndən danışan, söhbət edən, oynayan biriləri yox idi. Ona görə də biraz yalnız hiss eləyirdim. Dostumuzu Türkiyəyə salırıq. Gedir İstanbul'a. Yaraşıqlı kızlar neydi? Gözəl kızlar diyemezsin. Atmayın, sən Allah. Türkiyədəki oğlanlar nə gözləyirsiniz? Atma. Yox, yaxşı uşaqdır. Çox. 1.83 boy, 1.83 idi, hə? Qız bürcü. İxtisası nə idi? Maliyyə. Maliyyə, ixtisasla maliyyə. Özü İqtisad Universitetində isəni qutarıb. Əlaçı bitirmiş. Əlaçı. Nə istəyirsiniz bundan artıq? Hə, bundan artıq nə istəyirsiniz? Savadlı, yaraşıqlı, gözəl, normal uşaq. Şansınızı Instagramın yazacağım buraya. Bugün bacımın ad günüdür və onun xahişiyle belə bir restorana gəldi. Amma mən belə yerləri heç xoşlamıram. Eləcə də qardaşım xoşlamır, amma evdəkilərin xətrinə dəyə bilməri. Ona görə məcbur olaraq gəldi və necə xoşbəxt olduğum üzümdən görünür. Bu isə işte bir momentdir ki, hansı ki Əkbər və Jalə xanımın şirniyyatın xəbərsiz yemişdi. İçimdə daim görüntüdən bir şey saxlamışam, hə? Niyə səbləşmədiniz? Saxlamışam, yoxdur. Kızım yarısı ölmədi. Ayşı da. Əslində, bu da Ayşı yiyib. Onu da Ayşı yiyib. Üçdə nə yiyib? Mən öyrəşmişəm Səbinə xanım. Onlarda da mən yeyirəm, gəlirlər, görürlər, paketləri qalıb. Bugün isə Dünya Gözə göz yoxlanışına gedirik. Bu xəstəxana çox qəşəkdir. Bilmirəm nə dərəcədə düzgündür xəstəxananı tərifləmək, amma həqiqətən həm çox xoşuma gəlir. Burada bir neçə proses oldu. Bu proseslərdən keçəndən sonra gözümün tam yoxlanışına getdi və həkim bildirdi ki, gözümdə çox böyük bir dəyişiklik yoxdur, yəni çox böyük bir zəifləmə yoxdur. Eynəyi dəyişdirə bilərəm, dəyişməyə də bilərəm, amma mən dəyişməməyi üstünlük gördüm, çünki bu eynəyi onsuz da özümə yaraşdırıram və s. əlavə xərcə ehtiyac yox idi. Və 6 aydan sonra onsuz da təzədən yoxlanışa gedəcəm. Oradan çıxandan sonra mənə dedim ki, evdəkilərə mənə atsınlar. İçəri şəhərdə, çünki stipendiya kartımı itirmişəm və təzələməli idim. Mən bildirmişdilər ki, İçəri şəhərdə düz universitetin yaxınlığındadır. Yəni, digər korpusun, əsas korpusun yaxınlığındadır. Amma oraya gedəndə, elə ki, burada deyim, sahilə gitməlisiniz. Biz sahilə gitməlisiniz. Aha, metronun düz yaxınlığındadır, 21 KFC-yə. Orada bir yemək yiyəndən sonra getdim həmin filiala, dedilər ki, burada deyil, qabağa getməlisiniz. Nəsə, getdim qabağa. Bütün proseslər oldu aşağıda, amma yuxarı gedib ödəniş edəndə mən dedək ki, kartla ödəniş yoxdur. Və mənim üstündən nalt olmadığı üçün, bütün mən kartla ödəmək istəyir, baxın. Deyirlər ki, bizdə kartla ödəniş yoxdur. Və mənə heç bir alternativ irəli sürmədilər ki, baxın, bu cür edə bilərsiniz və s. Sonra xanım oradakı narazılıq edir ki, of, mən axı vurmuşdum sistemə, nə bilim, nəsə belə. Mən deyim ki, axı bu mənim günahım deyildi, yəni üstündə nalt pul yoxdur. Və mən düşünməmişdim ki, bir bankda belə bir problemlə rastlaşaram. Nəsə, mən də çox əsəbi halda qayıtdım evə. Bir də mənə axşamüstü zəng vuruldu ki, sabah gələrsən və ödənişi edəyərsən kartdan, çünki sistemi yeniləmək olmaz məsələn. Mən də səhər gün gördüyünüz kimi gedirəm ora və mən dedi ki, xanım, sistem yeniləndi, düzəltdi. Biz o prosesi gedin, təzədən o proseslərdən keçin, sonra gələrsiz. Və mənim vaxtım yox idi. Mənə niyə bu qədər yordular? Bunu əvvəlcədən xəbər verin. Nəsə, çox narazı qaldım. Kartla bankın bu şeylərinə görə çox yordu mənim. Ondan sonra dişəkdim. 89B. Bu da isə Aysu xanımın bir ildən sonra götürdüyü diplomuna baxıraq. Gördüyünüz kimi qiymətlərin çoxusu ay idi. Qovuşdu. Qovuşdu. Çox tez oldu. Bundan yaxşı hava işdə olanda maksimum. Dəyişəyə ayrıq bu ya. Çayını aldım. Getmişəm adam deyim, niyə gəlib götürmürsən? Yazmasaydın, gəlib götürmürdüm. Nə yazmış? Bu arada hamısı da 90 plusdur. Gəlin çəkək. 90 plus. Bir dənə odur da. Bir dənə ortalamaya bax, 96-dır. Ortalama. Ortalama 96, diplomun rəngi göy. Adam yarı beyinlə bunu alırsa, gör beyin tam olsa nə edir? Həqiqətən. Bir dənə gəldim burada. Nə deyir həqiqətən? Bir dənə gəldim burada, 89 aldım deyir. Sən deyir təsdiq. Ay, diplom müdafiəsi. Təbriklər. Məncə də. Sağ əliyə, mənim başıma. Adını bilmədiyim şeylərdən adım 98 olmuş.
Ne bilsin hal hazırda hale değişim? Evet.